Biləsuvar rayon Uşaq İncəsənət Məktəbində 2018-2019-cu tədris ilində məktəbi bitirən şagirdlər orta ixtisas məktəbinə daxil olublar. İncəsənət Məktəbində 7 ixtisas üzrə fortepiano, tar, kamança, qarmon, xanəndəlik, rəssamlıq, xoreografiya üzrə 158 nəfər şagird təhsil alır ki, bunların təlim-tərbiyəsi ilə 51 pedagoji heyət məşğul olur. Uşaq İncəsənət Məktəbi Respublika və rayon tədbirində yaxından iştirak edirlər ki, bu da şagirdlərin musiqi sahəsinə olan həvəsini daha da artırır. Məktəbin direktoru Mehman Rızayev bildirdi ki, şagirdlərin musiqi sahəsinə günü-gündən marağı artır və bunu nəzərə alaraq qarşıda gələn ildə İncəsənət Məktəbi əsaslı olaraq təmir olunacaq. Tədris ocağında peşəkar müəllim kollektivinin səyi nəticəsində nizam-intizama diqqət ayrılıb. Mədəniyyət naziri Əbülfəz Qarayevin mədəniyyət ocaqlarına diqqət və qayğısı nəticəsində Biləsuvar Regional Mədəniyyət İdarəsi günü-gündən inkişaf edir. Bu yaxınlarda iyun ayında gənc pianoçuların 4-cü Respublika müsabiqəsində bizim fortepiano şöbəsinin şagirdi Qarayev Nicat Rasimoğlu deməli müsabiqəni fəxri fərmanına layiq görmüşdü. Eyni zamanda bizim musiqi şöbəsinin şagirdləri Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə bölgələrdən bölgələrə bilirsiniz silsilə tədbirlər keçirildi və həmin tədbirdə bizim xalç çalğı alətlərini müəllimlərdən ibarət ansamblın müşayiəti ilə xanəndəlik sinifinin şagirdi Rüstəmzadə Cavanşir və bizim Mələk rəqs qrupumuz çox nümunəvi şəkildə Lerik rayonunda bu bölgələrdən bölgələ festivalında iştirak elədilər. Rəhmiyyə Hüseynova, Səmir Şahlaroğlu, İlqar Vidadoğlu, Dünya TV. Yeah.